NASA-nın Perseverance rover aparatı 7 aylıq səfərdən sonra Mars planetinə eniş edib. Perseverance kosmik aparatı Marsa enişindən dərhal sonra planetdə çəkdiği ilk ağ-qara fotosunu göndərib. Önümüzdəki günlərdə sözü gedən aparatın planetdə daha çox şəkil çəkəcəyi gözlənir. Mühəndislər bu şəkillər vasitəsilə Marsdakı torpağın nə olduğunu qiymətləndirməyə çalışacaqlar. Bu barədə BBC məlumat yayır. Nəssazondan eyni şin uğurlu olduğunu göstərən siqnal aldığını bildirib. Aparat 3 troslu Yezora kraterinə yumşaq şəkildə enib. Yezora kraterində nəhəng gölün olduğu ehtimal edilir. Altı təkərlili aparat ən azı 2 il ərzində Marsdakı çökmə suxurlarının xüsusiyyətlərini öyrənəcək. Bu Abuş Kosmik Agentliyi tərəfindən Marsa yerləşdirilən ikinci 1 tonluq roverdir. Onun sürəti əvvəlcə 20.000 kilometr/saat, daha sonra 3.2 kilometr/saat təşkil edib. Bu Marsə inən NASA-nın 5-ci kosmik aparatıdır. Perseverance Marsdakı çökmə sxurlarının xüsusiyyətlərini öyrənməklə yanaşı, həm də göyərtəyə quraşdırılmış xüsusi kabinetdə bunların nümunələrini toplayacaq. Burada saxlanılan minerallar Marsa göndəriləcək, Avropa Kosmik Agentliyi və NASA-nın xüsusi müştərək missiyası ilə planetimizə gətiriləcək. Həm missiyanın 2026-cı ildən tez baş tutmayacağı da məlumdur. İlk dəfə isə Curiosity rover adlı aparat 2012-ci ildə Marsda bir kraterə enmişdi. Qeydədəki Birləşmiş Ərəb Əmirlikləri və Çin də son 1 ildə Marsa öz kosmik aparatlarını göndərib.